Bir-birini dərəcəsinə sevən iki gənc. Mənim gələcəyim sənsən. Onların sevgisinə qarşı çıxan Hayri ağa. O qızla münasibətinə son qoyacaqsan. Və seçim arasında qalan Orxan. Qadır işte. Orxan, xoş gəldin. Hülya Afşar və Orxan Gəncəbayın canlandırdığı Qəzəb filmi. 30 avqust, saat 20-də, ayrı bedəl. Mənim qardaşım günahsızdır, günahsız. Sabah səni aparmağa gələcəm. Təklifimi qəbul elədiyin an, Orxan da, qardaşın da xilas olacaq.